Şəhid ailələrinin bir dəfəlik ödəmə ilə bağlı təminat proqramı 80% icra olunub. Bu proqramın icrası işləri çox ardıcıl şəkildə həyata keçirilir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin müdir müavini Pərviz Cəfərov Real TV-yə müsahibəsində bildirdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bir dəfəlik ödəmə ilə təminat proqramının icrası mexanizminin şəffaf və elektron infrastruktur üzərindən həyata keçirilməsinin bütün hazırlıq işləri həyata keçirildikdən sonra ötən il noyabrından bir dəfəli ödəmə ilə təminatın həyata keçirilməsinə artıq başlanmışdır və qısa bir müddətdə bu sahədə çox mühüm işlər görülmüşdür. Belə ki, 12.268 şəhidin vərəsələrinin bir dəfəli ödəmə almaq hüquqları müəyyən olunub ki, onlardan artıq 9.800 ədəd şəhidin 14.500 ədək vərəsəsinin bir dəfəli ödəmə ilə təminatı həyata keçirilmişdir. Onu da bildirim ki, bu sahədə vərəsələr tərəfindən müraciətlərin qəbulu da bir pəncərə prinsipi üzrə aparılır. Vərəsələr tərəfindən notariat orqanlarına edilən müraciətlər, əsasında onlarda qəbul edilən sənədlər elektron qaydada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunur və nazirlikdəki komissiya tərəfindən sənədlərə baxılaraq sənədlər əsasında qərarlar qəbul olunur və qərarlar qəbul olduqdan sonra növbəti bir həftə iş həftəsi ərzində həmin ödəmələrin həyata keçirilməsi təmin olunur. Növbəti rüb ərzində bu proses tam başa çatacaqdır.